Rusiya prezidenti Vladimir Putin orduya payız çağırışının başlanması haqqında fərman imzalayıb. İTV-nin Moskva müxbiri xəbər verir ki, payız çağırışı çərçivəsində 130 min nəfərin hərbi xidmətə çağırılacağı prezident fərmanında bildirilib. Qeyd edək ki, Rusiya müdafiə naziri Sergey Şoygu müntəzəm çağırılışla ordu sıralarına cəlb olunanların Ukrayna da müharibə zonasında hərbi xidmət keçməyəcəyini açıqlayıb.